Tavanı başına uçmaq təhlükəsi altında yaşayan təkcə Ağdam cəmaatı deyil. Elə paytaxt Bakıda da bina indi uçar, bu dəqiqə uçar deyib qorxu içində yaşayanlar var. Növbəti reportajımızda bu durumla üz-üzə qalan Xətai rayon Gəncə prospektinin sakinlərinin güzəranını əks etdirir. Xətayda onlarla ailəni qorxu içində saxlayan durumu izləyək. İran olsun, şu an biri düşsə, birinci mərtəbəyə düşəsin. Bakıdakı bu bina sürüşmədən sonra qəzalı vəziyyətə düşüb. Xətai rayonunda Gəncə prospektində yerləşən bu binadakı mənzillərdə 23 ailə yaşayır. Həyətindəki tikillərdə isə daha 13 ailə. Onların bir hissəsi köçkün ailələridir. İndiki zamanada mənim hamamım yox, içəridə suyum yox, şəraitim yox. Yayda məni ilanlar yeyir, qışda suyun içində yaşayıram. Yuxarıdan gələn suyun hamısı dolur evimin içinə. Heç bir şərait yoxdur, dolanmaq yoxdur, taxta evdir. Nə olsun ki, istiləyim yox, şəraitim yox. Qalmışıq, bax, belə şeyin suyun içində. Bu binada əvvəllər 100-dən çox ailə yaşayıb. Onların çoxu yeni yaşayış yerləri ilə təmin edilib. Qalanların isə bəziləri onlara təklif edilən mənzillə razılaşmır, bəzilərinə isə deyilir ki, sənədlər qaydasında deyil. Binanın həyətindəki tikillərdə olanlara isə deyilir ki, onlara növbə lap axırda çatacaq. Deyirlər, gözəldir Azərbaycanın, hər şeyi abadlaşdırıb, belə olub, belə olub. Bəs biz Azərbaycanda yaşayırıq, gözəl Azərbaycanda yaşayırıq. Azərbaycanın gözəl yerlərini, köşələrindən bəs belə-belə evlər var, bəs bunlar da bir nəzərə alsınlar da. Sakinlər noyabrın əvvəlində Xətai rayon icra hakimiyyətinə şikayət edə gediblər. Sakinlərə deyilib ki, rayon icra hakimiyyəti onların durumu haqqında Nazirlər Kabinetinə məlumat verib. Hökumət bu haqda qərar verən kimi icra hakimiyyəti onu yerinə yetirəcək. Amma konkret bir vaxt deyilmir. Qəzalı binada yaşayış isə günü-gündən çətinləşir. Kanalizasiya, elektrik xətləri getdikcə tamam sıradan çıxır. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.